Bəzi insanlar var, başqaları ilə münasibəti qura bilmirlər. Ya agresivdir, ya acıdildir, ya bədgüman eləyən insandır. Görsən, bununla danışırsan, ancaq pis tərəfindən baxır məsələ. Hər şeyi təmin eləsən, yenə onu razı sala bilmirsən. Bəzi narazı insanlar var, ən yaxşı eləyirsən onun hər şeyi, gəlir yenə orada nəsə bir şey tapır, nəyəsə bəyənmir, qəbul eləmir. Bəzən belə deyim bəzi insanlar, yəni bədgümandılar, bəzən agresivdirlər. Bəzən də acı dildir. Kəlmə kəsmək istəyirsən, görsən, o qədər pis cümlə qurur. İnsanı elə bir növə aşağılayır. Bilirsiniz, insan niyə belə hallar insanda olur? Çünki onun özü ilə münasibəti düzəlməyib. Sən özünlə olan münasibətini düzəltməsən, başqaları ilə olan münasibətini mümkün deyil düzəldəsən, düzəlməyəcək. İstənilən rəqəmi sıfıra vursan, cavab bəllidir, sıfır olacaq. İçin bilirsən, sıfırsan. Başqalarının gözündə bir mövqe, məqam sahibi ola bilərsən, hörmət sahibi ola bilərsən, amma öz gözündə kimi aldadırsan deyən bir tərəfin olacaq həmişə.